Bu da bir sual var məzmunu ondan ibarətdir ki, yəni ki, yalnız bir tələbiyə, bir elm tələbəsinə qulaq asmaq və başqalarının hamısını zəlalətli görmək, yəni təxmini belə bir mənada sual var, bu nə dərəcədə doğrudur? Cavab odur ki, elm tələbələrinin içindən ən güvənli olanını seçmək lazımdır, ən etibarlı olanını. Hansı nəfsi ilə və yaxud da öz məsləhətini və mənfəətini güdərək danışmır. Kimlər Allah üçün heç kəsdən zərrə qədər qorxmur, Allah üçün şəriətdə nə gəlibsə onu danışır və bu insanların təhsil almağında başarılı olmaqları da sübut olunub, belə insanlardan elm almaq lazımdır. Bu bir nəfər də ola bilər, iki nəfər də ola bilər, 10 nəfər də ola bilər. Yəni elm aldığı, elm çox önəmli şeydir. Ona görə sələflərdən biri deyir ki, bu elm sənin dinindir, bax dinini kimdən götürürsən. Amma sadəcə odur ki, şərt deyil ki, məsələn, bir insan kiminsə dilindən salamat qalmış olsun. Əgər insanların dilindən kimsə salamat qalmış olsaydı, Peyğəmbər sallallahu əleyhi və səlləm salamat qalardı. Xəlifələr salamat qalardı. Ona görə hər kəs haqqında da danışıla bilər və ibrət danışılmaqda deyil. İbrət danışılan şeyin doğru olub yalan olmağındadır. Əsas məsələ odur ki, elm aldığın şəxsi tanımalısan və bilməlisən ki, bu adam başarılı bir elm tələbəsidir və bu adam Allah rızası üçün bildiyi nə varsa həqiqi mənada onu insanlara çatdırır. Və Allaha, bu dini insanlara çatdırarkən Allahdan başqa kimdənsə qorxmur və heç zaman öz mənfəətini, öz xeyrinin peşində deyil. Belə sifətlərə şamil olan elm tələbəsinə sarılmaq lazımdır. İstər bu bir ola bilər, istər iki. Amma sadəcə rəyləri götürüb ona deyir, bunu deyir, müqayisə eləmək bu insanı zəlalətə də apara bilər. Bu insanı daimi məsələlərdə tərəddüd də eləyə bilər. Güvəndiyin adamdan soruşdunsa, dəlilini bildinsə kifayətdir. Ona əməl edib gedə bilərsən. İhlasla.com saytı tərəfindən təqdim olundu.